Salam, hürmetli müdavimler, əziz abituriyentlər, online derslerimiz devam edir. İlk öncə bütün Azərbaycan xalqını, millətimizi, dövlətimizi bugün 8 noyabr Zəfər günü münasibətilə təbrik edirəm. Arzu edirəm ki, bizim qələbəmiz, zəfərimiz və hər il bu təkcə birinci bayramımız yox, bu bayramımız daim olsun və hər il biz 8 noyabr Zəfər günü qeyd edir. YouTube dərslərimiz devam edir. Hər bir kəsə uğurlar olsun bir daha. Bugünkü dərsimiz Qaraqoyunlu dövləti olacaqdır. Gəlin baxaq dərsimizə. Qaraqoyunlu dövlətinə xəritədə nəzər yetirsək, Qaraqoyunlu dövlətini bilirik ki, 1410-1468-ci ilə rahat edir və Qaraqoyunlu dövlətinin payitaxtı Azərbaycanın cənubunda yaranıb və Təbriz şəhəri olmuşdur. Gəlin baxaq Qaraqoyunlu dövlətini. Qeyd etdiyimiz kimi 1410-1468. Məsələn, tesisimizə belə bir sual düşə bilər ki, Qaraqoyunlu dövlətinin yaranmasının əhəmiyyəti. Konkret bir cümlə, Azərbaycanda Oğuzların hakimiyyəti bərqərar edildi. Çünki bu dövrdə artıq Monqol dövlətinin zəifləməsi və sonradan yaradılan Əmir Teymurun Türk dünyasını, müsəlman dünyasının birləşmə planı iflasa uğraması və Qaraqoyunların, Oğuzların yenə də hakimiyyətə gəlməyinə deməli şərait yaratmışdı və Qaraqoyunlu dövləti yaranmışdı. Gəlin baxaq. Qaraqoyunlu dövlətinin paytaxtı qeyd etdiyimiz kimi Təbrizdir. Azərbaycanın cənubunda yaranıbdır. Qeyd etdiyimiz kimi Azərbaycanda yaranması ilə Oğuzların hakimiyyəti bərqərar edildi. Hökmdarlarına gəlin baxaq. Hökmdarlarını tanıyacaq burada Qara Yusif, Qaraqoyunlu dövlətinin hökmdarı. Təbii ki, bu bəylikdə amma ayrıdır. Qara Yusif 1410-1420, Qara İskəndər 1420-1435, Cahanşah 1436-67 və Həsənəli 67-68. Qaraqoyunlu tayfə birliyi. Qaraqoyunlu dövləti hələ yaranmamışdan qabaq, Qaraqoyunlu tayfə birliyinə daxil olan tayfalar içərisində Ağacərilər, Sədilər, Türkmənlər və Baharlı tayfalarını qeyd etmək olar. Ağacərilər 5-ci əsrdən Azərbaycanda məskunlaşıb, Monqol yürüşü dövründə qeyd etdiyimiz kimi Xalxan ətrafına çəkilib və sonradan Oğuz boyları kimi qərbə tərəf çəkilməyə məcbur oldular. Bu Monqol yürüşü dövründə. Və Sədilər isə Naxçıvan və Sürməli ətrafında yaşayıb, Qaraqoyunlu təkin Ağacərilər, Sədilər. Türkmən boyları isə 7-ci əsrdə Azərbaycanda məskunlaşmaya başlayıbdı və Baharlı, bəzən də Qaraqoyunlu dövlətinin ikinci adı Baharlı dövləti olaraq da qeyd olunur. Baharlı tayfəsi isə Qaraqoyunlu tayfa birliyinin və dövlətin yaranmasında təbii ki, aparıcı rol oynamışdır. Gəlin bir də baxaq, Qaraqoyunlu dövləti 1410-1468, paytaxtı Təbriz, hökmdarları Yusif, İskəndər, Cahanşah və Həsənə. Ağacərilər, Sədilər, Türkmənlər və Baharlı. Ağacərilər Xalxar ətrafında, 5-ci əsrdən, Sədilər, Naxçıvan və Sürməni. Türkmən boyları isə 7-ci əsrdə Azərbaycanın məskunlaşmaya başlamışdır. Ümumiyyətlə, yenə də bəyək qeyd edici kimi, Oğuz Türkmən boylarının yeni siyasətən, ümumiyyətlə, yenidən siyasi dirsəlişinə şərait yaradan amil, Monqol dövlətinin zəifləməsi və Teymurun Türk-Müsəlman dünyasını birləşdirən planının iflasa uğraması idi. Və elə 14-cü əsrin 70-80-ci illərində Bayram Xoca, hansı ki o Qaraqoyunlu sülaləsinin banisi idi və mərkəzi Van şəhəri olan müstəqil feodal hakimi Qaraqoyunlu bəyliyini yaradı. Deməli, Qaraqoyunlu bəyliyi nə vaxt yaranıb? 14-cü əsrin 70-80-ci illərində kim yaradı? Bayram Xoca. Mərkəz araydı banidi. Bunu yadımıza saxladı. Və deməli, Bayram Xocadan sonra isə Qaraqoyunlu bəyini rəhbər eləyən Qara Məhəmməd bəylikdə rəhbər edir. 1380-1389-cu il bəyliyi möhkəmləndirmək üçün Cəlari Sultan Əhmədlə qohumluq əlaqəsi yaradır. Cəlari dövlətini yada salar 1340-1410. Və Əmir Teymurun yürüşləri zamanı isə deməli Qara Məhəmmədi ümumiyyətlə Azərbaycanı, Təbrizi ələ keçirməyə ümumiyyətlə ona şərait yarada bilməmişdir. Və Qara Məhəmməddən sonra Qara Yusifi tanıyacaq. Bəylikdə hakimiyyətliləri 1389-1410, dövlətdə hakimiyyətliləri isə 1410-1420. Qara Yusif müttəfiqi Sultan Əhmədlə birlikdə 1394-cü il Bağdad döyüşü Teymura məğlub oldu. Deməli, Bağdad döyüşü 1394. Nə oldu burada? Qaraqoyunlu dövləti desək səhvdir. Qaraqoyunlu bəyliyi və Cəlari dövlətinin birləşmiş qüvvələri Əmir Teymura məğlub oldu. Bu döyüşdən sonra, deməli, müttəfiqlər, yəni Sultan Əhmədlə Əmir Teymur Osmanlı hökmdarı İldırım Bayəzid sığındı. Və Teymurun da tələblərinə baxmayaraq,
Sultan onlara təslim etmədi və daha sonra isə 1402 Ankara məğlubiyyətindən sonra deməli Qara Yusif və Sultan Əhməd Misir hakiminə pənah varmış və Teymurun tələbi ilə Misir hakimi Sultan Fərəd Qara Yusif və Sultan Əhmədi deməli həbs eləmişdir. Lakin bildiyimiz kimi 1405-ci il Əmir Teymur Çinə yürüşə hazırlaşanda Otura şəhərində fəlakət deməli həlak olmuşdu. Dünyasını dəyişmişdi. Bu Otura fəlakəti adlanırdı və Əmir Teymurun ölümündən sonra müttəfiqlər yenidən Azərbaycan uğrunda mübarizəyə başladı. Yəni müttəfiqlər ki, Qara Yusif və Sultan Əhməd. Hətta onlar həbsdə olarkən əbədi dostluq and içirlər ki, həbsdən azad olarkən Sultan Əhməd Bağdada, Qara Yusif isə Təbrizə gələcəkdir. Gəlin baxaq görək bu dostluq daimi qala biləcək. 1406-cı ildə deməli Bağdadı tutandan sonra müttəfiqlər Təbrizə daxil olur. Burada isə məlumat olaraq qeyd edeyim, məsələn 1-ci İbrahim, Şirvanşah 1-ci İbrahim Teymurun önündən sonra 1406-cı ildə Təbriz əhalisi üsyan qaldırır Teymurlara qarşı və Teymurları qovur və özlərinə hakim İbrahimi çağırır. Məsələn, növbəti dərslərimizə Şirvanşahlar mövzusunda tezimizə sual düşə bilər ki, İbrahimi Azərbaycanı birləşdirməyə Niyə İbrahim Azərbaycanı tam olaraq möhkələr bilmədi? Vaidada kayda olsa birləşdi. Çünki Sultan Əhmədlə Qara Yusifin Təbrizə gəlişi buna imkan vermədi. Və İbrahim də Azərbaycanı Təbrizi tərk edərkən zar çəkmişdi ki, məmləkət ağasız qalıb. Buranın Yusifi, buranın hakimi Cəlali Sultan Əhməd gəldiyinə görə bir çıxıb gedirik. Və 1406-cı ildə Təbrizə gəlsələr də Sultan Əhməd Təbriz əhalisini bütün vergilərdən azad etməyi və Əlincə qalasını bərpa etməyi vədini yerinə yetirə bilmədi. Və Teymurlar Təbrizə hücum edəndə Sultan Əhməd ölkəni tərk edib qaçdı. Deməli, Qara Yusif Teymurlara təpədək qaldı. Və 1406-cı il Naxçıvanda Araq çayı sahilində döyüşdə Qara Yusif Teymura birləşib məğlub edir. Deməli, Qara qoyunlar Teymurları məğlub etdiyi döyüş dövlət desək səhv deyəndir. 1406-cı hansı döyüş? Naxçıvanda Araq sahəsində döyüş. Bunu məsəl üçün köhnələr deyirik, Şəmi Qazan döyüşü artıq indi Naxçıvanda Araq sahəsində döyüşdə Qara Yusif Teymurları məğlub edir. Deməli, sual düşəbilər, Bağdad döyüşü və Naxçıvanda Araq sahəsində döyüşün oxşar cəhdi. Qara qoyunlar və Teymur arasında baş verməz. Fərqli cəhd. Bağdad döyüşünə Qara qoyunlar Cəlalilə birlikdə vuruşmuşdu və məğlub olmuşdu. Naxçıvanda Araq sahəsində döyüşə Qara Yusif Teymur Əbubəkir məğlub edir. 1408-ci il növbəti döyüş. Təbriz yaxınlığında Səbrut döyüş. 1408-ci döyüşün adı Səbrut döyüşü. Bu döyüşdə, Səbrut döyüşündə Qara Yusif Teymuri Miranşah oğlu Əbubəkirlə birlikdə məğlub etdi və hər ikisi də döyüşdə öldürüldü. Səbrut döyüşünün əhəmiyyəti. Testimizə çox testimiz rastla gəlir. Məsələn, Səbrut döyüşünün nəticəsi və yaxud da Teymurlar Azərbaycanı tərk elədi. Hansı döyüşün nəticəsi? Səbrut döyüşü. Və bəli, bu döyüşdən sonra Teymurlar Azərbaycanda hakimiyyətinə son qoydu. Hakimiyyət Qaraqoyunların əlinə keçdi. Çünki artıq Səbrut döyüşündə, amma ümumiyyətlə dövlət desə yenə səhvdir. Çünki bu Qaraqoyunlu bəyindən söhbək, hələ dövlət yaranmayıb. Bunu da yadımızda saxladıq. Və Qaraqoyunlu və Cəlari artıq bu dövrdə, hansı ki, demişdik, həbsdə olarkən əbədi dostluq and içmişdilər, onlar arasında münasibətlər kəskinləşdirilirdi və bu kəskinləşən amillər isə Sultan Əhmədin Həmədan yaylaqlarını Qara Yusifdən tələb etməsi və Qara Yusif ona rədd cavab verməsi. Və 1400, deməli, bu əsas bunlar arasında birinci amil idi, ikinci amil isə Qara Yusifin siyasət meydanda uğurları və qələbələri. Bu, Sultan Əhmədin narahat edirdi. Deməli, Qara Qoyunlu və Cəların münasibətlərinin pisləşməsinin səbəbi Sultan Əhməd Qara Yusifə nə tələb elədi? Həmədan yaylaqlarını. Qara Yusif rədd cavab verdi. Və Qara Yusifin qələbələri, müttəfiqləri qarşı-qarşıya gətirdi. 1410-cu il Təbriz yaxınında Əsəd qəsəbəsində döyüş baş verdi. Bu döyüş, bəli, qeyd etdiyim kimi, keçmiş müddətlərin qarşı-qarşıya gəlməsidir. Oxşar cəhd bunu eramızdan əvvəl 31 Aksi döyüşündə Oktavian və Antoni, 1494-cü il Şəməsi döyüşündə Ağqoyunlu Rüstəm Mirzə və Ərdəbil hakimi Sultan Əli ilə qarşı-qarşıya gəldiyi döyüşlərin oxşar cəhd götürə bilər. Döyüşdə Qara Yusif qələbə qazandı. Döyüş baş verməmişdən qabaq Qara Yusif ümumiyyətlə cənub əyanlarına çoxlu soyqal paylamaqla öz tərəfinə çəkdi. Baxmayaraq ki, burada Sultan Əhmədə Şirvanşı Kəymürəz, yəni İbrahim oğlu Kəymürəzi Sultan Əhmədin yanına göndərsə də bu döyüşdə Qara Yusif qələbə qazandı
və Cəlalilər dövləti süqut elədi. Cəlalilər dövləti niyə də salaq? 1340-1410. Harada yaranmışdı? Bağdatda. Qurucusu kim idi? Böyük Həsən. Nə vaxt Azərbaycan Cəlalilərin təşkilə qatıldı? 1359 Şeyx Hüveysin Təbrizi tutması ilə. Nə vaxt Şeyx Hüveys bütün Azərbaycanda öz hakimiyyətini yaydı? 1367-ci Şirvanşahları Şirvanşah Şahusu asıl vəziyyət salmaqla. Və Cəlalilərin sonuncu hökmdarı bildiyi Sultan Əhmədin də aqibəti necə oldu? 1410-cu il Əsəd döyüşündə dediyi Qara Yusif məğlub oldu. Əgər yenə də Əsəd döyüşündə Qaraqoyun dövləti qalib gəldisə təslim çıxır. Çünki dövlət deyil. Və bundan sonra Təbrizi tutdu və Qara Yusif öz dövlətini yaratdı. 1410-1468. Amma desək, özünü sultan elan elədi. Səhv. Niyə? Qara Yusif sultan əslindən deyildi. 1411-ci ildə oğlu Pirbudağı sultan elan. Bəs məntiq çıxır ki, Qara Yusif sultan nəslindən deyilsə, Pirbudaq da bunun oğlusu, bəs bu necə olur? Çünki Qara Yusif öz oğlu Pirbudağı Cəlalı hökmdar Sultan Əhmədə oğulluğa vermişdi. Və bunu da yadımıza saxladıq. 1411-ci ildə Pirbudağı sultan elan elədi, amma dövləti bu idarə edirdi. Gəlin buraya qədər hadisələri yada saldıq. Qaraqoyunlu dövləti 1410-1468 paytaxtı Təbriz Azərbaycanın cənubunda yaranıbdı. Oğuz dövləti idi. Yaranması ilə Oğuzların hakimiyyəti bərqərar idi. Qara Yusif hərəkət tanıdıq. Tayfalar Ağacəli, Sədi, Türkmən və Baharlı. Baxdıq, sülalərin banisi Bayram Xoca, bəyliyi yaratdı Bayram Xoca, mərkəzi bani idi. 14-cü əsrin 70-80-ci ilə. Sonra Qara Məhəmməd tanıdıq. Qara Məhəmməd Azərbaycana ilə kesin imkan vermədi Teymurun yürüşləri. Sonra Qara Yusifi tanıdıq. Bəylikdə hakimiyyətlər 1389-1410. Bağdat döyüşündə Qara Yusif kimə məğlub oldu? Əmir Teymura. Təzədən 1405-ci il bu döyüşdən sonra harasındılar? Osman Sultan İldırım Bayəsdə. İldırım Bayəs məlumsa bunları vermədi. Qarşıdan təzədən Misirə. Və burada bir il həbsdə qaldılar. Teymurun ölümündən sonra həbsdən azad oldular. 1406-cı Naxçıvanda Araz çayı sandı döyüş. Kimdən kim arasında? Qara qoyunlar Teymura. Kim qalib gəldi? Qara Yusif. Kimə? Teymura Mübəkir. 1408-ci döyüş Sədrük döyüşü. Qaraqoyunlar Teymurlara məğlub elədi və Teymurların Azərbaycanda hakimiyyətinə son qoydu. Teymurlar Azərbaycanı tərk elədi. Onlar kimlər qovdu? Qaraqoyunlar. Dövlət desə səhv. Və Cəlalı və Qaraqoyunların qarşı-qarşıya gəldiyi döyüş 1410 Əsəd döyüş. Burada Qaraqoyunlar Cəlalılar məğlub elədi, Sultan Əhməd öldürüldü və artıq Qaraqoyunlu dövləti yarandı. Qaraqoyunlar bu qələbədən sonra, Əsəd döyüşündən sonra Azərbaycan və Ərəb İraqın bütün hakimləri Qara Yusifin hakimiyyətini qəbul etdi. Bunu yadımıza saxladı. Bəyətə qeyd etdik kimi özünü yox, oğlu Firqudağı hakim təyin etmişdi. Ümumiyyətlə, bu cümləni bir də yadımıza saxlayaq. Qaraqoyunlu dövlətinin yaranmasının əhəmiyyəti Azərbaycanda oğuzların hakimiyyəti bərqərar idi. Bəs Qaraqoyunlu cəlalının münasibətlərin pozulmasını bildik. Məsələn, Sultan Əhməd Həmədan yaradılan istədi, Qara Yusif vermədi. Qaraqoyunlu, məsələn, Qara Yusifin uğurları Sultan Əhmədi qısqansla yanaşdı və 50-ci döyüş. Bəs gəlin baxaq, Qaraqoyunlu Şirvanşah münasibətlərini pisləşdi. Qaraqoyunlu Şirvanşah münasibətlərinin pozulmasının səbəbi Sultan Əhmədi, ümumiyyətlə Şirvanşahların Sultan Əhmədi müdafiə etməsi və qeyd etdiyim kimi bəyək Əsəd döyüşündə Şirvanşah 1-ci İbrahim oğlu Kəymərsi ona kömək göndərməsi. Və Qara Yusifin də barışıq və itaət tərkini rədd etməsi və 50-ci döyüş 1412-ci il Kürd sayısında döyüş. Bundan qabaq gəlin baxaq, Şirvanşahın bir Kürd döyüşünə qalib gəlir. 1405-ci ildə 1-ci İbrahim və onun müttəfiqləri Öməri məğlub etmişdir. Amma 2-ci Kürd döyüşü, yəni Qaraqoyunlar dövləti ilə Şirvanşahlar arasında Kürd döyüşündə artıq Şirvanşahlar məğlub oldu. Qara Yusif İbrahimi və onun müttəfiqlərini məğlub elədi. Bunlar kim idi? Gürcü hakimi Konstantin, Şəkər hakimi Seyid Əhməd və 1-ci İbrahim əsir düşdü. Və Qara Yusifin axsını qəbul elədi. Bununla da Qara Yusif öz hakimiyyətini Azərbaycanda Kürün şimal torpaqlarına yaymış oldu. Demək, sual çıxırlar. Qaraqoyunlu dövlətin iş qələbəsi. 1412 Kürd döyüşü. Qaraqoyunlar Şirvanşah. Amma bundan qabaq dövlət yaranmamış. Dövlət yaranmışdan qabaq döyüşlər. 1394 Bağdat, 1406 Naxçıvanda Araz, 1408 Sədrud, 1410 Əsəd. Hansı döyüşdə cəllara süqut elədi? Əsəd. Hansı döyüş Teymurlarla idi? Naxçıvanda Araz, deməli Sədrud və Bağdat. Hansında Teymur Azərbaycan tərk etdi? Sədrud. Hansında Əbu Bəşir məğlub edildi? 1406 Naxçıvanda Araz. Hansında Qaraqoyunlar Əmir Teymura məğlub oldu? 1394 Bağdat döyüşü. Bunu yadınıza saxlayın. Ümumiyyətlə, bu dövrdə artıq İbrahim də deməli Qaraqoyunların aslını qəbul etməsi ilə bu dövrdə Qaraqoyunlu dövləti ilə Teymurlar arasında yenidən müharibəyə səbəb olan amillər var idi.
Məsələn, Teymuri Şahruf hakimiyyətə gələndən sonra 1409-cu ildə Qaraqoyunların qələbəsindən bu da narahat idi. Qaraqoyun dövlətinin yüksəlişindən Teymurun, deməli Şahruxun narahat olması və Qara Yusif əsas məsələ Teymurların mühüm ticarət məntəqəsi olan Sultaniyə və Qəzmini ələ keçirməsi, geri alması artıq Teymurları bu dövrdə narahat edirdi və 1420-ci ildə Qara Yusiflə döyüşdə uğur qazana bilmədi Şah. Amma Qara Yusifin ölümü hadisələrin siyasi prosesini dəyişdi. Ondan sonra gəldi oğlu İskəndər 1420-1435. İskəndərlə Şahruf arasında iki döyüş var. İkisində də İskəndər məğlub oldu. 1421-ci il Alaşkir, 1435-ci il Təbriz döyüşü. Gəlin baba. Alaşkir döyüşü 1421, Təbriz döyüşü 1435. Hər iki döyüşdə Teymur Şahruf Qaraqoyunlu İskəndəri məğlub elədi. Və amma deməli burada da Teymur Şahruf müttəfiq desə kimdir? Şirvanşah Xəlilullah idi. Amma Teymur Azərbaycana qoşun saxlamamış. Şahruf Azərbaycana qoşun saxlamamışdı. Çünki o yalnız burada öz hakimiyyətini deməli möhkəmləndirməyə kifayətlənmişdi. Kim? Teymur Şahruf. Deməli Qara Yusifdən sonra tanıdığımız Qara İskəndər, oğlu İskəndər iki döyüşdə də Teymur Şahruxa məğlub oldu. 1421 Alaşir, 1435-ci Təbriz döyüşü. Gəlin davam edək. Və artıq 1435-ci ildə Canşah gətirdi. Canşah, məsələn, bu Şahruxdan ası olduğu və dövlət idarə etdiyi dönəm 1436-1467-dir. 35-də gətirir, hakimiyyəti 36-dan götürür. 36-1447-ci ildə Canşahdan ası olduğu dönəm 1447 Şahruxun ölümündən sonra 67-yə qədər müstəqil olurdu. Deməli, Teymur Şahruf vasitə olaraq Canşah hakimiyyətə gətirdi. Məsələn, Canşah atası Qara Yusif kimi Osmanlı'nın dostluq münasibətində idi. Məsələn, Qara Yusif dedi, İldırım Bayezid ilə dost münasibətində idi. Canşah da Osmanlı hökumdarı, deməli, 2-ci Mehmetlə dostluq münasibətində idi. Hətta 2-ci Mehmet Canşahı Ərəb və Əcəm xaqanlarının sultanı, Türk və deyilən sultanların hakimi adlandırmışdı. 2-ci Mehmet kimi? Canşah. Ümumiyyətlə, Canşah Şahruxun vasal olduğu dönəmdə də 1440-41-ci ildə Gürcüstana bir sıra uğurlu yürüşlər edib və daha sonra müstəqillik dönəmində 1447-ci ildə Gürcüstana ikinci yürüşündə, hansı Şahruxun ölümündən sonra Gürcüstana yürüşündə Canşah Şərqi Gürcüstan ələ keçirmiş. Deməli, testimizdə sual düşə bilər. Canşah 1447, 1-ci İbrahim 1407. Oxşar cəhət Şərqi Gürcüstanın ələ keçirilməsi yadınıza saxlayın. Və qeyd etdiyimiz kimi, Teymur Şahruxun ölümündən sonra Canşah müstəqil siyasət yeritməyə başladı. Müstəqil hakimiyyətin dövründə bəyək Osmanlının dostluq münasibəti qeyd elədik, Şərqi Gürcüstanı ələ keçirdi qeyd elədik, hərbi islahat keçirdi, ordunu gücləndirdi. Məsələn, Canşah hərbi islahatında iri feodallara qarşı iri ruhanilərə və oturaq əhaliyə arxalanırdı, belə təsirimizə düşə bilər. Amma Canşah kiçik Asiyada Aqqoni dövlətlə müharibədə uğur qazana bilmədi. Amma Teymurlərlə müharibədə uğur qazandı. Məsələn, 14-cü əsrin 50-ci illərində Canşah, deməli, burdan Əcəmi İraqı, Qumu, Yəzdi və Kirmanı ələ keçirdi. Teymurların daxili çəkmədən istifadə edib 1458-ci ildə Heratı tutdu, Herat taxtında oturdu və amma Azərbaycanda onun oğlanları Təbrizdə Həsən Əli, Bağdadda Pirbudağın üsyanı baş vermişdi. Bu Pirbudağ təbii ki, Qara Yusifin oğlu Pirbudağ var idi, Canşahın oğlu Pirbudağ var idi, qarışdırmayın. Pirbudağın üsyanı baş verdi. Bu üsyanları yatırmaq üçün 59-cu ildə Heratda Teymuru Əbu Seyyidlə müqavilə imzalayıb, Teymurlardan ilk dəfə olaraq təzminat alan dövlət Qaraqoyunlu təzminat alaraq Heratı tərk edir. Bunu yadında saxladı. Gəlin baxın Canşahın dövrünə. Canşah deməli 35-ci ildə bunu Şahruf gətirdi. 35-47, bəzən 36-47 Teymurlərdən vasal asılıdır dönəm. Bu dönəmdə 40-41-ci ildə Gürcüstana yürüş elədi, Bağdadı ələ keçirdi. Bunu bildi. Və 47-ci il Şahruxun ölümündən sonra müstəqil siyasət yeritdi. 47-də Şərqi Gürcüstan ələ keçirdi. Məsələn, bu dönəmdə 1449-cu ildə Ərdəbil şeyxliyində bunu qeyd etmişəm, Ərdəbil hakim mövzusunda Canşahın əmri ilə Şeyx Cüneyd Azərbaycanı tərk edir. Mesopotamiya İraqa, Kiçik Asiyaya gəlir. Və bu dönəmdə məsələn Canşah Kiçik Asiyada Aqqoyunlara müharibədə məğlub olsa da
Teymura ilə müharibədə uğur qazandı. 1458-də Heratı tutdu, 59-da Teymura Əbu Səidlə müqavilə imzaladı. Niyə bəs geri çəkildi? Çünki dedik, Təbrizdə Həsən Əlinin, Bağdadda isə oğlu Pirbudağın üsyanı başlamış. Yadınıza saxla. Cahanşahdan qabaq Qara İskəndər. Hansı döyüş? 21 Alaşir, 35 Təbriz. Hər ikisi Qaraqoni, Teymuri, hər ikisində Qaraqonilər məğlub oldu. Teymuri şarıb qalib gəldi. Və gəlin baxaq. Cahanşah ümumiyyətlə dövləti artıq zaman keçdi, dövləti zəiflədən amillər var idi. Bu da ölkədə tez-tez baş verən üsyanlar və daxili çəkimlər idi. Həm də qeyd edim ki, Cahanşah həqiqi təxəllüsünə şeirlər yazmışdı. Bəyək qeyd etdiyim kimi, Cahanşah 1449-cu ildə Ərdəbil hakimi Şeyx Cüneytin, yəni bunun tərkini, Şeyx Cüneyt Ərdəbili tərk edir. İraqa, Mesopotamiya və Kiçik Asiyaya gəlir. Və sonradan Ərdəbil hakimi Şeyx Cüneytin Şirvana və Dağıstana yürüşündə, bu döyüşün adı 1460 Samur döyüş. Cahanşah Ərdəbil hakimliyinin ümumiyyətlə möhkəmlənməsini, qüdrətlənməsini istəmirdi. Buna görə də Şirvanşah Xəlullah kömək etdi. Və Şeyx Cüneyt bu döyüşdə məğlub olaraq öldürüldü. Cahanşahla bağlı mədəniyyət sahəsində baxsaq, 1465-ci il Təbrizdə Göy məscidi görəcəyik. Və 1467-ci Muş döyüşü Cahanşah Ağqoyunlu bəyi Uzun Həsən arasında baş verdi. Uzun Həsən qalib gəldi, Cahanşah bu döyüşdə öldürüldü. Və Bağdada qədər olan ərazilər Uzun Həsənin əlinə keçdi. Və ən nəhayət, bundan sonra gəldi bir ilə hakimiyyətdə qalan Həsən Əli, 1468-ci ildə Uzun Həsən Qaraqoyunların sonuncu hökmdarı Həsən Əli məğlub elədi və bundan da Qaraqoyun dövləti süqut elədi. Uzun Həsən Təbrizi tutaraq öz dövlətini Ağqoyunlu dövlətini yaradı. Bunu gələn dərsimizdə izahat verəcəm. Əgər desək ki, Muş döyüşü Ağqoyunlu dövləti ilə Qaraqoyunlu dövləti arasında baş verirsə, çünki Muş döyüşündə Ağqoyunlu dövləti hələ yaradılmışdır. Gəlin bir də nəzər yetirək, diqqətli olaq. Qaraqoyunlu dövləti 1410-1468. Paytaxtı Təbriz. Bəylinin mərkəzi Van. Bəylinin əsasını qoydu ki, Bayram Xoca. Sonra baxdıq, Bayram Xocadan sonra Qara Məhəmməd. Və dövlət hökmdarlara baxaq, 4 hökmdar. Qara Yusif, Qara İskəndər, Cahanşah, Həsən Əli. Hansı dövlət yaratmamışdan qabaq Teymurlar Azərbaycanı qovdu Qara Yusif. Hansı döyüş? 1408 Sədrud döyüşü. Sədrud döyüşü və Naxçıvanda Araz çayında baş verən döyüş Qaraqoyunlu Teymur arasında Qaraqoyunlar qələbə qazandı. Amma məsələn Qara Yusif dövlət yaratmışdan qabaq döyüşlər 1394 Bağdad, 1406 Naxçıvanda Araz, 1408 Sədrud. Hamısı Teymurlarlandır. Fərqli cəhət Bağdadda Teymura məğlub olsa da Naxçıvan və Sədrud döyüşündə Qara Yusif Teymuri Əbubəkir I-də, ikincidə isə Miranşah Əbubəkir I-də məğlub elədi. Hansı döyüşdə Cavara süqut elədi? 1410 Əsəd döyüşü. Bu Qaraqoyunlu dövlətinə aiddimi? Xeyr. Bundan sonra Qaraqoyunlu dövləti yarandı. Qaraqoyunlarda ilk sultan 1411 Pirbudağ. Qaraqoyunlu dövlətinin ilk qələbəsi 1412 Kür döyüşü. Kimlə kim arasında? Qaraqoyunlarla Şirvanşahlar arasında. Kim qalib gəldi? Qara Yusif Şirvanşah I İbrahimi Azərbaycan Şirvanı hakimiyyətini yaydı. Və Qaraqoyunlu Teymur münasibətə neyi pisləşdi? Dedik, bu Qara Yusif, bu Sultaniyə və Qəzni tutması və Qaraqoyunların qüdrətlənməsi Teymur Şarıq Qara Yusif üzərinə hücuma keçdi, uğursuzluğa çıxar oldu. Amma sonra kim gəldi? İskəndər. 1421 Alaşir, 1435 Təbriz döyüşü. Sonra kim gətirdi vasitə olaraq hakimiyyətə Şahruq? Cahanşah. 35-47 vasitə olaraq, 47-dən müstəqil olaraq. Cahanşah 1447-ci ildə Şəhri Gürcüstan ələ keçirdi, 49-cu ildə Şeyx Cüneyti, deməli, onun tələbinə Ərdəbili tərk elədi, 1460 Samur döyüşündə dedik bu Şeyx Cüneyti məğlub elədi, 58-də Heratı tutdu, 59-da Teymur Əbu Səidlə Herat müqaviləsi imzaladı. Niyə geri qayıtdı? Oğlanların üsyanı. Təbrizdə Həsən Əli, Bağdadda Pirbudağın üsyanı. Və 1460-ı Muş döyüşündə Uzun Həsənə məğlub oldu, bu döyüşdə öldürüldü və Qaraqoyun dövlətinin sonuncu hökmdarı da 1468-də Həsən Əli Uzun Həsənlə döyüşdə məğlub oldu və bununla da Qaraqoyun dövləti süqut etdi. Bu da Qaraqoyun dövləti mövzusu, Qaraqoyunların dövrdə meydana gələn torpaq soyurqal idi, Ağqoyunlarda da var idi, irsi torpaq idi, ictimai siyasi vəziyyət və Ağqoyun dövlətini gələn dərslərimizdə inşallah sizlərə izahat verəcək. İnanıram ki, bu dərslər sizlərə kömək olacaq. Faydası olacaq həm abituriyentlər üçün, həm müdavimlər üçün. Nə sualınız olsa, hansı yeri başa düşməsəz, həm şərh bölməsində, həm də deməli WhatsApp-da əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın.